Esselamu aleyküm ya ruhu lehne kubul ehle diyar minel büvel müslüman cemiyen ve rahmetullah ve berekatı rahmetullah hazretleri Fatiha. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yusebbihu lillahi ma fi's semavati ve ma fi'l ardı. Melikir kuddusil azizir hakim. Huvellezî ba'se fil ummiyyin rasûlen minhu yetleyhim ayâtihim. Ve yuzekkihim ve yu'allimuhum el-kitâbe vel hikme. Ve in kânû min qabl lezâlil âlimîn. Atalardan babalardan emanet Azerbaycan. Karış karış attım attım. Ziyaret Azerbaycan. Dağların zirvesi kar, yayda yağır kar ise kar. Yetti kat yer damardan. Bor servet Azerbaycan. Müstakildir dinim dinim. Ömrüm günüm ayım velim. Allah veren dokuz iklim. Bol servet Azerbaycan. Torpağı lel, hazeri lel. İnsanları heyril emel. İnanmasan görün, gör hikmettir Azerbaycan. Evezi yok, benzeri yok. Qalbi təmiz könlüdür tox, zəki İslam düşməni o, ədalət Azərbaycan. Azərbaycan o kim nə edir, halal da ona. Ölənləri rəhmət qala, Allah salamət, bir amindir. Amin. Allah sizə bir ümmehli varırsa. Ustad Ələskər deyir, can deməklə canla cana sik olmaz, məhəbbət artırar mehriban ilə. Çalışın, can deyib çalışın, 50, 50, 60, 60, 70, 70, 80, 90 yoxsan, elə ki oldu 100, Əlvi dünyadınız. Qızını uçsa da qara torpaqlar, yeni qiymət ölçü. Qızır kimi insanlar olur. Hamız deyək, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sağ olun.